Azərbaycanı Avroviziya 2023-də təmsil edən Tural və Turan Bağmanov qardaşlarının ötən gün müsabiqənin açılış mərasimindəki geyim tərzi tənqid edilib. Sosial şəbəkə istifadəçiləri ifaçılara bu geyimi yaraşdırmadıqlarını deyiblər. Asxəbər bu mövzu ilə bağlı tanınmış stilist Anar Ağakişiyevin münasibətini öyrənib. O bildirib ki, sosial şəbəkə istifadəçilərinin fikri ilə razıdır. Son zamanlar sözün düzünü deyirəm. Ancaq anlayıram ki, sözün düzünü qəbul etmək çətindir. Sadəcə bir kəlmə ilə fikir bildirmək istəyirəm. Xalqın gözü tərəzidir. Tamaşaçılar şərhlərdə fikirlərini yazıblar. Mən də onların fikirlərinə qatılıram. Çox danışsam yenə qalmaqala səbəb olacaq. Bizim dırnaqarası şou biznesdə sözün düzünü demək qalmaqala səbəb olur.